Bakıda Azərbaycan-Türkiyə yüksək səviyyəli hərbi dialoq iclası başlayıb. İyunun 3-də Bakıda Azərbaycan-Türkiyə 13-cü yüksək səviyyəli hərbi dialoq iclası öz işinə başlayıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. İclasda Azərbaycanla Türkiyə arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tip, hərbi təhsil, hərbi sənaye və digər sahələrdə ikitərəfli əməkdaşlığın hazırki vəziyyəti müzakirə edilir. Hərbi və müdafiə sahəsində inkişaf perspektivləri və əsas fəaliyyət istiqamətləri nəzərdən keçirilir. Qeyd edək ki, iclasın Azərbaycan tərəfdən həmsədri, Müdafiə Nazirinin müavini General-Leytinant Kərim Vəliyev, Türkiyə tərəfdən isə Baş Qərargahın ikinci rəisi Kor General Selçuk Bayraktaroğludur.